Salam, xoş gördük, hörmətli tamaşaçılar. Yeni TV-də Həqiqət Saatı başladı. Bu həftə baş verən mühüm məsələlər ətrafında müzakirə edəcəyimiz verilişdə bir sıra mühüm məqamlara toxunacağıq. Təbii ki, mən tək deyiləm, həmkarım Ramil Bəlbayev məndəndir. Ramil, xoş gördük, necəsiniz? Xoş gördük, xoş gördük, Ervin. Tamaşaçılarımızı da salamlayıram. Çox sağ ol, Ramil. Fikirlərinlə bağlı ilk olaraq qeyd eləyək ki, bu ölkədə koronavirusla bağlı vəziyyətdən toxunaq, yəni ölkə gündəminin əsas müzakirə olunan məsələlərindən biri təbii ki, koronavirusla bağlı məsələlərdir və mübarizəmiz davam edir, ancaq hazırda olduğumuz situasiyonu göstərir ki, vəziyyət heç də ürəkaçan deyil, 600-ün üzərində artıq yoluxmaların sayı var və bununla bağlı kifayət qədər vətəndaşlarımız məsuliyyətli olmalıdırlar ki, bu sayı daha da artmasınlar. Ancaq mən istəyirəm bu həftə baş verən mühüm bir hadisəyə də diqqət çəkim. İyun 24-də bir sayılı Gəncə şəhər xəstəxanasının modul tipli infeksiyon xəstəliklər korpusunun açılışı oldu və ölkə başçısı həmin tədbirdə çıxış etdi. İcazənlə həmin tədbirdən bir fragment izləyək ölkə başçısının çıxışı ilə bağlı məsələlərdir. Nəzərə alsaq ki, koronavirus xəstələrinin sayı artır. Bu COVID-19-a qarşı mübarizədə öz rolunu oynamalıdır. Bu xəstəxanaların tikintisi ilə əlaqədar qəbul edilmiş qərar aprel ayında verilmişdir. O vaxt xəstələrin sayı kifayət qədər az idi. Eyni zamanda yəqin ki, xatırlayırsınız ki, aprel ayında xəstələnlərin və sağalanların arasında fərq müsbət idi. Daha çox insan sağalırdı, nəinki xəstələnirdi. Amma buna baxmayaraq, hesab etdik ki, əlavə çarpayların əldə edilməsində fayda ola bilər və həyat onu göstərdi ki, nə qədər bu düzgün qərar idi. Çünki bugün xəstələrin sayı artır və beləliklə bizə yeni çarpaylar lazımdır. Bütövlükdə deyə bilərəm ki, əgər vaxtı ilə, son illər ərzində mənim göstərişimlə ölkəmizin hər bir yerində, o cümlədən Bakı şəhərində müasir xəstəxanalar tikilməsəydi, bugün biz koronavirusla bağlı mübarizədə çox böyük problemlərlə üz-üzə qala bilərdik. Son illərdə ölkəmizin səhiyyə sisteminin möhkəmləndirilməsi işində ən vacib məsələlərdən biri yeni xəstəxanaların tikintisi olmuşdur və köhnə xəstəxanaların əsaslı təmiri və bərpası olmuşdur. Və beləliklə bizim şəhərlərin mütləq əksəriyyətində xəstəxanalar tikilib və bir neçə şəhərdə tikinti davam edir. Və Bakı şəhərində koronavirus xəstələri bugün son illər ərzində inşa edilmiş xəstəxanalarda daha çox müalicə alırlar. Xüsusilə yeni klinikanı qeyd etməliyəm. Bu ölkəmizin ən gözəl, ən müasir klinikadır və ən böyük tip ocaqlarından biridir. Təxminən 600 çarpaylıq klinikada bugün xəstələr müalicə alır. Eyni zamanda mənim təşəbbüsümlə bir neçə gündən əvvəl tikilmiş Azərbaycan Tibb Universitetinin tədris terapevtik və cərrahiyyə korpuslarının fəaliyyəti hesabına biz xəstələri müalicə edirik. Bildiyiniz kimi, may ayının əvvəlindən artıq yumşalma meyillər başlamışdır. Bunun da səbəbi o idi ki, artıq bir də qeyd etmək istəyirəm ki, sağlanların sayı, yoluxanların sayından çox idi. Ancaq son müddətin dinamikası göstərir ki, bütün deməli, bizim tələblərimizə baxmayaraq bəzi insanlar məsuliyyətsizlik göstərərək elementar qaydalara əməl etmirlər. Bu qaydalar haqqında artıq bəlkə 1000 dəfə deyilib. Həm mən demişəm, həkimlər deyib, tibb mütəxəssisləri deyib, müxtəlif insanlar deyib, təkcə Azərbaycanda yox, bütün dünyada və bu qaydalar çox sadədir. Və onlara əməl etmək o qədər də böyük, necə deyərlər, əziyyət tələb etmir. Maska, məsafə və dezinfeksiya. Üç əsas amil insanları qoruyur.
Və əgər bu üç amil tədbiq olunarsa, onda yoluxmanın sayı kəskin azalacaq. Ancaq biz nəyi görürük? Onu görürük ki, yumuşalma tədbirlərindən sonra artıq kütləvi sürətdə bu qaydalar Azərbaycanda pozulur. Və məhz buna görə biz yenidən məhdudlaşdırıcı tədbirləri tətbiq etdik. Çünki görürdük ki, xəstələnlərin sayı artır, dinamika artır və əgər belə gedərsə, bizim də səhiyyə sistemimiz buna davam gətirə bilməz. Bir də ki, bu adamlara qarşı ictimai qınaq olmalıdır. Qapalı yerlərdə maska taxmayana qarşı indi əlbəttə ki, cərimə tətbiq edilməlidir. Amma eyni zamanda onu görən başqa vətəndaş onu tənbih etməlidir. Ona başa salmalıdır. Gözləməməlidir ki, polis gələcək, onu cərimələndirəcək. Polis də gecə-gündüz küçələrdə, gecə-gündüz fasiləsiz işləyir insanları qorumaq üçün. Ona görə qapalı şəraitdə hər kəs maska geyməlidir. Mən maska ilə gəzirəm və göstərmişəm, bir də göstərim. Bütün qapalı yerlərdə maska taxıram. Yaxşı, indi prezident bunu edirsə, niyə başqası edə bilməz? Nə çətin şeydir bu? Heç bir əziyyət vermir, heç bir problem yaratmır. Sadəcə olaraq məsuliyyətsizlik və deyə bilərəm ki, eqoizm və biganəlik. Sabah əgər bugün, məsəl üçün, 300-400 adam yoluxursa, sabah daha çox adam yoluxarsa, bunları biz harla yerləşdirəcəyik? Tutaq ki, yerləşdirdik, indi həstəxanalar tikilir və indi bizim boş çarpaylarımız var. Ancaq həkimlərin sayını biz necə artıra bilərik? Yəni, bu haqda hər kəs gərək fikirləşsin, hər kəs düşünsün. Amir, izlədik ölkə başçısının çıxışını. Mən belə qənaətə gəldim ki, ölkə başçısının çıxışını iki istiqamətə bölmək lazımdır. Birinci istiqamət ondan ibarət idi ki, ölkədə görülən işlər və indiyə qədər görülmüşlər və bundan sonra görülməli işlər xüsusilə vətəndaş məsuliyyətindən bağlı məsələlər. Başlayıq elə birinci mərhələdən modul tipli xəstəxanaların hazırlanmasından, düzəldilməsindən hazırlanmasından və eyni zamanda ölkə ərazisində olan xəstəxananın hələ bir neçə il bundan əvvəl deyək ki, təmir olunmasından, bəlkə də təbii ki, heç kim ehtimal etməz ki, bugünkü şəraiti, ancaq dövlət öz üzərinə düşən vəzifəni yenə yetirdi və səhiyyə ocaqlarının təmir bərpa işlərini həyata keçirdi. Bax, birinci, bu istiqamətdə söhbət aparaq, sənin fikirlərini eşitmək istəyərdim, buyurun. Evin, demək, təkcə bizə yox, bütün ölkə ictimaiyyatına bəllidir ki, Azərbaycanda son, belə deyək, 25 ildə, mən 1993-cü ildən bu yana, ölkənin bütövlükdə qurulmasına bağlı sistemli adımlar atılıb. Xüsusilə də son, belə deyək, Prezident İlham Əliyevin hakimiyyətə gəlməsindən sonra sosial sahədə daha ciddi adımlar atılıb. Onlardan biri də təbii ki, ölkənin səhiyyə sistemi idi. Doğrudur, heç kəs heç bir halda təxmin edə bilməzdi ki, 2010-cu ildə yaşayarkən biz başa bilməzdik ki, 10 ildən sonra belə bir pandemiya baş verə bilər və bütün dünyanı böyük bir təhlükə altına almış olar. Amma dövlət hər halda adi insandan tamamilə fərqli bir düşüncədədir. Dövlət addım atarkən bunu strategiyasına uyğun olaraq həyata keçirir. Dövləti idarə edən hakimiyyət hansısa bir planı qurarkən, hansısa bir addımı atarkən onu bugün üçün yox, bəli, məhz 5-10 il sonra üçün atır. Düzdür. Burada uzaq görənlik məsələsi meydana çıxır. Təbii ki, əlbəttə. Hakimiyyət heç bir halda, yenə dediyim kimi, hesablamaz ki, 10 ildən sonra pandemiya olacaq. Çünki bu təbii bir prosesdir. Baş verərkən də həmin, belə deyək, proseslə üzbəyüz qalırsan. Lorudi desək, qəfildən yaxalayır dünyanı bu cür proseslər. Amma yenə də qeyd etmək lazımdır ki, görülmüş işlər bugün əsas verir ki, pandemiya mübarizədə müəyyən məqama qədər dayanıqlı olaq. Səhiyyə sistemi də özünü müəyyən bir mərhələyə qədər özünü göstərmiş olsun, tab gətirə bilsin. Biz dünyaya nəzər salırıq və görürük ki, pandemiyanın ilk belə deyək, mərhələsində, mən danışıram, mart, aprel, may aylarından danışıram, bugünə qədər səhiyyə sistemi haqqında belə gürültülü danışılan Avropa ölkələri, Amerikanın, bir çox ölkələrin səhiyyə sistemi tamamilə çökdü.
Niyə? Səbəb nədən ibarət idi? Heç bir halda hesablanmamışdı ki, bu səviyyədə xəstələnmə baş verə bilər. Bu səviyyədə virusa yoluxub xəstəxanalarda deyil, hətta küçələrdə belə növbələr yarana bilər. Ona görə də hər bir ölkənin səhiyyə sisteminin müəyyən bir mərhələyə qədər dayanıqlığı var. Bax, bu günləri artıq dünyada nələr baş verir? Artıq bir çox ölkələr qəbul ediblər ki, pandemiyanın ikinci dalğası başlayıb. Pandemiyasının ikinci dalğası nə üçün başlayıb? Biz bunu nələrdən bilirik? Misal üçün, artıq təxminən bir ay bundan əvvəl pandemiya ilə, yəni virusla, koronavirusla mübarizədə özünü qalib elan etmiş Çin. Bəli. Yenidən artıq başlayıb müxtəlif şəhərləri, yaşayış məntəqələrini karantinə almağa, bağlamağa başlayıb. Bugün hal-hazırdakı rəqəmə görə Çində bir gündə 200 insan ölür. Koronavirusun qurbanı olur, təsəvvür edin. Çində isə artıq bugün 13-14 min gündəlik yoluxma var. İndi siz təsəvvür edin ki, bu yoluxmanın da haradasa bir 10-15% ölümlə nəticələnir. Eləcə də Türkiyədə, qardaş ölkədə yumuşalmaya getdilər və yumuşalmadan dərhal sonra yenidən yoluxma artmağa başladı. Yəni bu nə deməkdir? O deməkdir ki, virus ölməyib, pandemiya hələ də var. Bəli. Və təbii ki, bunun nəticəsində Türkiyədə artıq karantinə gedir, sərtləşməyə gedir. Rusiyanın özündə gün ərzində 7-8 min yoluxma var. Təxminən bunun da 150-160-ı ölümlə nəticələnir. Eləcə də Ukraynanın özündə. Təsəvvür edin ki, Ukraynada artıq vəziyyət o həddə çatıb ki, gündəlik olaraq 150 hərbçi və 100 həkim yoluxur. Bunun özü də ayrıca bir problemdir. Elə cənab prezident bu məsələyə də toxundu. Bu prosesdə iştirak edənlər kimlərdir? Polislər və həkimlərdir. Bəli. Onlar da axı məhdud sayladılar. İndi bir məsələni mən ictimaiyyətimizlə bölüşmək istəyirəm. Yəni, səhiyyə sisteminin dayanıqlığı nədən ibarətdir? Pulumuz var, texnikamız var, xəstəxana tikirik, açırıq, palata qururuq. Bəs o xəstələnəcək şəxslərə xidmət etməyə, qulluq etməyə bizim həkim potensialımız çatacaqmı? Ölkə başçısı onu qeyd etdi ki, biz xəstəxanaların çarpayı fondun sayını artıra bilər, ancaq həkimlərin sayını artırmaq mümkün deyil. Kobud bir hesablama aparaq sizlə. Məsələn, deyirik ki, bir koronaviruslu xəstəyə qulluq etmək üçün, onun müalicəsində məşğul olmaq üçün 10 tibb personalı məşğul olur. Yəni, bunun içində həkimi var, bunun həkimi tibb bacısı var, digər sahələr üzrə ixtisaslaşmış həkimlər var. Belə çıxır ki, bugün bizim son təbibin o aylıq əlavə müavinətlə bağlı yaydığı rəqəmdən biz gördük ki, təxminən 21-22 min tibb personalı bugün İnsanların sağalmasının məsələsində məşğuldurlar. Onun 10-a böləndə təxminən belə çıxır ki, 2200-2300 xəstəyə qulluq göstərilir. İndi biz vətəndaşların məsuliyyətsizliyi üzündən və digər proseslərdən dolayı olaraq xəstələrin sayı getdikcə artsa və görürük ki, gündəlik olaraq artıq 600-ün üstünə gəlib yoluxma və ötən verilişimizdə də biz danışanda sizlə mütəxəssislərin fikirlərini qeyd etdik ki, bu cür getsə 900-ün üstünə qədər gedəcək, minə yaxınlaşacaq. O zaman nə edəcəyik? Yaxşı, palatamız var, xəstəxanamız var, dərmanımız var, texnikamız var. Bəs həkim bu ciddi məsələdir. Təbii ki, bu problem dövlətin problemi deyil. Çünki bir həkimi yetişdirmək üçün o 12 il oxuyur. Bəli. Təsəvvür edirsinizmi? Bura proseslər var. Bugün biz təkcə özümüzü demirik. Ermənistanın özündə artıq 700-800 üstündə yoluxma var. Hər gündə orada 15-20 nəfər ölür. Bu proses artıq Avropaya belə keçib. Avropada artıq Almanya, Böyük Britaniya, İspaniya, bəli, Portuqaliya, hətta Bolqaristan belə yenidən karantinin sərtləşdirilməsinə doğru gedirlər. Bununla əlaqədar əlbəttə ki, müxtəlif kadrlar var. Misal üçün, dünyada hansı proseslər baş verir, rejissor istəsə onu kadr arxası da verə bilər. Yəni, tamaşaçılarımız görsünlər. Amma əslində, məsələ nə yerdədir? Dünya artıq ikinci dalğanı yaşayır. Ekspertlər deyirdilər ki, pandemiyanın ikinci dalğası qışda olacaq. Yəni, bu ilin, belə deyək, ötəndən sonra başlayır. Ən yaxşı senarinin payız aylarını göstərirlər. Bəli, payız aylarını göstərirlər. Amma nə baş verir? Biz görürük ki, artıq ikinci dalğanı, heç birinci dalğa bitməmiş yaşayırıq. Bu günləri, təsəvvür edin ki, İsrailin özündə artıq gündəlik olaraq 300 yoluxma var. İsrail kimi səhiyyəsi çox yüksək inkişaf etmiş ölkə də bu pandemiya ilə bacarmır. Artıq o da sərtləşdirməyə gedir. Bu proses eyni zamanda İranda baş verir. İranda səhiyyəsinə bağlı müxtəlif fikirlər var Azərbaycan cəmiyyətində. Amma bugün nə baş verir? İranda təsəvvür edin gündəlik 2500 yoluxma var, 130-150 arası ölüm var.
Ve bu proseslər artıq nəyi göstərir? Sərtləşdirməyə doğru bütün dünya gedir. Təkcə bu Azərbaycanda gedən proses deyil. Baxın, bu pandemiya elə bir şərait yaradıb ki, bütün dünyada proseslər eyni səviyyədə gedir. Yəni biz heç bir halda ayıra bilmərik ki, misal üçün Amerika çox gözəldir, ora təsir eləmir. Amma Azərbaycanla Çinə təsir eləmir. Xeyr, elə deyil. Bütün dünyada yoluxma artımla gedir. Çünki bunun obyektiv səbəbləri var. Bütün dünyada insan faktoru var və psixoloji faktoru var. İkinci bir tərəfdən, səhiyyə sistemi. Dünya səviyyəsində səhiyyə sistemi heç vaxt hesablanmamışdı ki, bu səviyyədə xəstələnmə var. İndi təsəvvür edin ki, bəlkə də son rəqəmlər artıq 10 milyonun üstündə bir yoluxma var. Ram, bir məsələ də var. Təbii ki, Azərbaycan nümunəsini götürsək, həqiqətən də karantin sərtləşdirilməsinə ehtiyac var idi. Çünki yumşalma tədbirlərindən sonra vətəndaşlarımız həqiqətən qayda və tələblərə əməl etmirlər. Yəni bunun canlı şahidi, yəni istənilən bir adam onu təsdiq eləyə bilər ki, vətəndaşlar nə tibbi maskalardan istifadə edirlər, nə sosial məsafəni qoruyurlar, nə də ki, deyək ki, o dezinfeksiya edici məhsullardan istifadəni, xüsusilə maskalarla bağlı məsələdə həqiqətən vəziyyət acınacaqlıdır. İnsanlara yəni o maskadan istifadəni məcburi eləmək bəlkə də mümkün deyil, amma insanlar şüurlu şəkildə başa düşməlidir ki, o maskalardan istifadə etmək həm özünü qoruyur, həm də deyək ki, qarşısındakı və ümumilikdə götürsə böyük mənada cəmiyyəti qoruyur. Və ölkə başçısı da fikir verdinizsə yenə də deyək ki, öz nümunəsini də göstərdi ki, mən qapalı məkanlarda tibbi maskalardan istifadə edirəm və vətəndaşları da tibbi maskalardan istifadə etməyə dəvət edirəm. Əslində, bax, Elvi, mən istədim mövzunu davam elətdirək. Bugün doğru qeyd edirsiniz. Bu sərtləşdirmə karantin qaydalarının sərtləşdirilməsi məsələsi bir tərəfə. Vətəndaş məsuliyyəti məsələsi isə bir tərəfədir. Cənab Prezident çıxışında da dedi, gənc insan Bəli. Orqanizmi möhkəmdir, immuniteti yaxşıdır, daxili orqanları yaxşı səviyyədədir. Amma və o demək deyil ki, o sığortalanmış, çünki 20 təbii ki, o tutsa belə virusu, tutsa belə virusu, qısa bir müalicə kursundan sonra bu sağalacaq. Amma sən tutandan sonra o virus sənin daxilində bir həftə və iki həftə inkubasiya dövrü keçir. O müddət ərzində sən özü çox yaxşı hiss edirsən. Amma virus içəridədir. Bəli. Sən nəfəs aldıqca, asqırdıqca, öskürdükcə, kimlənsə danışdıqca o virusu yayırsan və səndən yaşlı insanın bədəninə daxil olarkən sən sağalırsan, o ölür. Baxın, vətəndaş məsuliyyəti məsələsi bəli. Burada gündəmə gəlir. Amma karantin məsələsi ilə bağlı danışarkən elə istərdim bir ekspertlərin də toxunduğu bir məsələyə mən də toxunum. Son vaxtlar bu koronavirus pandemiyası gündəmə gələndə biz artıq tarixi təcrübəyə istinad etməyə başlayırıq ki, Bəli. Dünyada belə bir hadisələr baş veribmi? Bəli, baş verib. Buna bağlı elə studiyamızda da çox saylı ekspertlərin danışıqları olub. Ən bariz nümunə İspan qripidir. İspan qripi Birinci Dünya müharibəsindən sonra 1918-20-ci illərdə yayıldı və təsəvvür edin ki, doğrudur, o zaman indiki səhiyyə sistemi deyildi. İndiki qədər inkişaf etməmişdi. Texnika, texnologiya, metod, metodologiya hamısı fərqli idi. Amma indi burada bir məsələ var. Həmin dövrdə bu İspan qripi təsəvvür edin ki, 500 milyon insanı yoluxdurmuşdu. 500 milyon. Bunun 100 milyonunu artıq öldürmüşdü həmən virus. Bu da təxminən həmənki dövrdə statistikası ilə dünya əhalisinin təxminən sizə deyim 29-30%-ni təşkil edir. Bəli. Bu eyni zamanda belə deyək də insan faktorundan irəli gələrək də yenidən eyni gəlirik bugünkü məsələyə çıxırıq. Səhiyyə sistemi inkişaf eləyib. Bütün texnika, texnologiya dəyişib. Nə dəyişməyib? İnsan. İnsan psixologiyası, insan məsuliyyəti. Bir daha. Faktlar var ki, yəni bizim sosial şəbəkənin iştirakçıları, bu verilişə baxanlar belə, daxil olub Google-da axtarış verməklə İspan qripi haqqında kifayət qədər məlumat əldə edib və bugünkü dövrünə müqayisə eləyə bilərlər. Ki, bugün biz hansı dövrü yaşayırıq? İndi siz təsəvvür edin ki, həmin dövrdə də karantin tətbiq olunurdu. Həmin dövrdə də insanlara maskalardan istifadə etmək tövsiyə edilirdi. Amma nə baş verdi? İnsanlar inanmırdılar. İnsanlar ümumiyyətlə psixoloji olaraq qəbul etmirdilər. Elə bu barədə bir müddət sonra danışarıq. Yəni, nə üçün insanlar belə edirlər? İndi siz təsəvvür edin ki, müxtəlif ölkələr qərar qəbul edirlər ki, biz karantin rejiminə getməliyik, karantin qaydalarını tətbiq eləməliyik və xəstəlikdən qurtulaq. Mən danışıram sizə 1920-ci ildə. Bəli. Amerika Birləşmiş Ştatlarının iki şəhərinin nümunəsi göstərilir.
Birinci Dünya Müharibəsinin bitməsinin il dönümü ilə bağlı parad keçirilməlidir. Təsəvvürün Philadelphia ilə St. Louis şəhərlərinin təcrübəsi göstərilir. Philadelphia şəhəri, daha doğrusu həmin ştatda yerləşən şəhərlərdən biri, imtina edir karantin qaydasından, paradı keçirir. Və paradı keçirdikdən sonraki müşahidə nəticəsində bəlli olur ki, virusa yoluxmuş insanların 10 minə qədəri ölür. Amma St. Louis şəhəri paradı keçirməkdən imtina edir. Yəni, kütləvilik, qələbəlik məsələsi var da. Və həmin şəhərdə pandemiya bitəndə cəmi cümlətanı 700 insan yoluxur və vəfat edir. Fərqi görürsünüzmü? Bəli. Yəni, karantin rejiminin tətbiq olunması, karantin qaydalarına riayət olunması, kütləvi tədbirlərdən imtina olunması, bax, lap müasir dövrdə deyirəm, yas mərasimlərindən imtina, toy mərasimlərindən imtina, kütləvi tədbirlərdən imtina, qapalı məkanlarda maskanın taxılması, dezinfeksiya edici maddələrdən istifadə, sosial məsafənin qorunması, bütün bunlar hamısı 100 il öncəki təcrübəni bax bugün gözümüz önünə gətirir ki, o necədirsə bugün də bugün riayət etməliyik biz bu məsələyə və prezidentin göstərdiyi nümunəyə uyğun olaraq biz də vətəndaşlıq nümunəsi göstərməliyik. Amma çox təəssüf olsun ki, hələ ki mümkün olmur bu vətəndaş məsuliyyəti məsələsini tətbiq eləmək. Və biz bugün nə müşahidə edirik, Elvin? Sosial şəbəkələrdə, müxtəlif kütləvi informasiya vasitələrində xəstəliyin artımının müqəssirini axtarırıq. Kimdir cavabdı? Və bir halda ki, bütün faktlar ortadadır. Dövlət lazım olan bütün işləri görür. Xəstəxana lazımdırsa, xəstəxana açır. Pul lazımsa pul ayırır. Texnika lazımsa texnika alır. Dərman lazımsa dərman alır. Həkim də olduğu qədər öz işini görür. Hətta həkimin əlavə olaraq 4-5 misli qədər maaş verir ki, həvəslənsin həkim prosesdə olsun. Bəs vətəndaş? Bugün özünü cəmiyyətə sosioloq kimi təqdim edənlər təsəvvür edin ki, ictimai şuuru, ictimai rəy elə bir səviyyədə çaşdırır ki, artıq insanlar həqiqətən qalıb ortada ki, səbəb nədir görəsən? Elədir. Bir daha biz o məsələyə gəlirik ki, biz mütləq şəkildə bu məsələyə inanmalıyıq. Bugünə qədər müxtəlif zarafatlar eləmişik, koronavirusla bağlı müxtəlif gülməli, zarafatçıl videolar çəkmişik, insanlara bir növ belə deyək də psixoloji rahatlıq yaratmışıq. Amma sizə deyim ki, Elvin, burada yenə dediyim kimi, ortada insan amili olduğuna görə təkcə maska taxmamaq, sosial məsafəni buraxmamaq kimi məsələ deyil. Bəzi insanlar var ki, bəzi kəsim insanlar var. Virusa inanmır, belə deyək, fikrini formalaşdırmaqla özünü psixoloji olaraq ələ almağa çalışır. Elə insanlar var ki, panik atak yaşayırlar. Təbii, razıyam sənə. Onlar insan arasına çıxanda o virusdur, bu virusdur, o xəstədir və psixoloji olaraq özünü xəstəliyə salır. O koronavirusa yoluxmasa da şəkər xəstəliyinə tutulacaq, ürək ağrısı xəstəliyinə tutulacaq. Hər hansı bir xəstəliyə hökmən. Mütləq qaydada tutulacaq. Ona görə də biz sosial şəbəkələrdə də, kütləvi informasiya vasitələrində də təbliğatı elə qurmalıyıq ki, insanlar həm psixoloji olaraq, həm də tibbi olaraq mariflənsinlər. Və bu məsələdə əlbəttə ki, biz mütləq şəkildə... Yəni, həm vəziyyətin ciddiliyini anlasınlar, bəli, həm də ki, özlərini baxılıq digər kənar məsələlərini... Bəli, əgər icazə versəydin, mən birbaşa keçid edərdim başqa bir mövzuya. Çünki elə, birbirinin ardıdır. Mən istəyirəm, bir məsələndə mən toxunmaq istəyirəm bu karantinlə bağlı məsələ. Təbii ki, dövlət karantini tətbiq eləyəcək, ancaq o karantinin şərtlərinə əməl olunmursa, artıq orada nəticə almaq mümkün deyil. Xüsusilə, mən sosial aktivlik məsələsinə toxunmaq istəyirəm. Karantin şərtləri tətbiq olunur. İnsanlar icazə alırlar SMS icazə ilə. Bir gündə rastlaşdığım aldı, bilmirəm, indi o sonradan məsələ araşdırılacaq və necə qərar qəbul edilir. Bir gündə 2 dəfə, 3 dəfə icazə alıb hər hansı bir yerə gedir. Və yaxud da dünən rastlaşdığım bir hadisədir. Binə qəsəbəsindən biri şəhərə bazarlığa gəlir. Yəni, qeyri-real bir şeydir. Yəni, insanlar əsasən sosial aktivlik. Yaxud dünən yenə rastlaşdığım bir halda bir nəfər qonaq gedir. Və 10-15 nəfər. Axı, dövlət karantini ona görə tətbiq edir ki, insanlar mümkün qədər az bir-birindən az təmasda olsunlar. Mümkün qədər bir-birinə təmas olmasın və bu, deyək ki, o zənciri qıra bilər. Yəni, məqsəd burada xəstəliyin axırına çıxmaq yox, zəncirin qırılmasıdır. Və biz sosial aktivliyimizi davam etdirməklə və eyni zamanda qoyulan qaydalara, tələblərə əməl etmədikcə çox çətin vəziyyət olacaq. Ona görə bir qədər daha da diqqətli olmalıdır vətəndaşlarımız. Ramiz, davam edin. Çox doğru qeyd edirsən. Söz həqiqətən yenə də dediyimiz kimi insan faktoru var ortada. İnsanın tələbi, tələbatı həddən artıq böyükdür, xüsusilə müasir dövrdə.
Bu gün de xüsusilə də yay ayıdır deyə insanları evdə saxlamaq da bir balaca psixoloji baxımdan mümkün deyil. Amma insanlar şuurlu varlıqdır. Onlar düşünməlidirlər ki, dövlət əgər mənə deyirsə ki, evdə otur, demək ki, bunu nəyəsə əsaslanır deyir. Və belə deyək də, bugün qapalı bir cəmiyyətdə yaşamırıq ki, deyim, dünyadan xəbərimiz yoxdur. İnternet var, televiziyalar var və müxtəlif vasitələr var. İnsanlar bugün əlindəki olan telefonu ilə biznesini idarə edir. Nəinki dünyada baş verən proseslərə baxsın. Siz dediyiniz nümunələri mən də birini əlavə eləmək istəyirəm. Biri 2 saatlik icazə alıb rayona getmək istəyir. Və yaxud da ki, ötən dəfə səhv etmirəmsə, ələt postunda baş verir hadisə. Sumqayıtdan gəlir, rayona gedir. Nə sürücülük vəsiqəsi var, nə icazəsi var, nə hər hansısa bir hüquqi bir sənədi var. Amma bununla belə polisin üzərinə maşın sürür. Bax, bütün bunlar hamısı. Bir nümunəni təbib açıqlamışdı. Koronavirusa yoluxan şəxsi ziyarət etməyə gediblər vətəndaşlar. Yəni, çox absurd məsələlər baş verir. Həqiqətən, diqqətli olunması məqamlardan biridir. Əlbəttə ki. İndi, davam edir, Amin, mən də yəni, sonra əlavələrim olacaq. Bu məsələdə nəyi demək istəyirəm, İlvin? Dövləti, hakimiyyəti qınamaq çox asandır. Deyə bilərik ki, bütün resurslar sənin əlindədir, sən bacarmırsan. Deyə bilərik. Amma, baxın, təsəvvür edin. Hakimiyyət deyək, hökumət deyək, dövlət deyək, fərq etməz. Bugün mübarizə aparan, mübarizənin başında duran birinci faktor budur. Birincisi, tibbi infrastrukturu qurmaqla məşğuldur dövlət. İkincisi, ölkənin iqtisadiyyatıyla məşğuldur. Üçüncüsü, insanların sosial rifahının təmin olmasına məşğuldur. Dördüncüsü, insanlar bu cür təhlükəli və təhdid doğuran dövrdə evində pulsuz, çörəksiz qalmasın deyə bununla məşğuldur. Beşincisi, həkimlərin səhhəti ilə, həkimlərin belə deyə, fəaliyyətlə məşğuldur. Altı, polisin fəaliyyətlə məşğuldur. Bir növ, dövlətin üzərində çox böyük bir məsuliyyət var. Bunu həyata keçirir. Üstəgəl, vətəndaş məsuliyyətinə nəzarət etməlidir. İctimai qaydaların pozulmasının qarşısını almalıdır. Və bundan da əlavə, xaricdəki və daxildəki siyasi fürsətçilərin, siyasət bazlarının təxribatların qarşısını almalıdır. Görün, nə qədər bir böyük bir fəaliyyətdir bu. Hakimiyyəti heç cür qınamağa bizim belə deyək, mənəvi haqqımız çatmaz. Bu bir növ belə deyək də, lap belə... Əksinə dəstək verməliyik ki, bu məsələlərin öhdəsindən daha tez gələ bilər. Daxilimizdə bir vicdan var da, o vicdansızlıq məsələsi kimi üzə çıxar ki, mən dövləti, hakimiyyəti qınayım. Bəs nələr baş verir, Elvin? Davam edirəm, özü. Bəli, buna daxil olaq. Sosial şəbəkələrdə nələr baş verir? Mən xüsusilə də Milli Şuran və AXCP trollarının timsalına bunu demək istəyirəm. Bax, təsəvvür eləyin ki, bu günə qədər nə baş verirdi? Ölkədə karantin qaydaların qorunmasına birbaşa məsul olan orqan Daxili İşlər Nazirliyi idi. Polislərimiz idi, elədirmi? Polislərlə bağlı, polislər nə qədər vəziyyəti ciddi nəzarətdə saxlayırdısa, karantin qaydalarına riayət olunurdusa, nəticələri də görmüşdük. Cənab Prezident də qeyd elədi. Sağalan virusa yoluxandan daha yüksək idi. Nə etdilər? Birinci polisə hücum elədilər. Polisi ləkələdilər, polisi təhqir etdilər, polisə zibil atdılar və nəhayət polisi təxribata çəkib, ictimai rəydə polis haqqında mənfi rəy formalaşdırmağa cəhd göstərdilər. İndi nə ilə məşğuldular? Mən rejissorumuzdan xahiş eləmək istəyirəm. Həkimlərlə bağlı o həmən kadrları göstərsin. Bizim həkimlərimiz həqiqətən fədakardırlar. Onlar canlarını riskə atıblar və xilas edirlər. O mövzunla danışanda həkimlərin videosundan da görünür. Əli Kərimlinin səhiyyə sistemi ilə bağlı məsələləri ki, həkimlər insanları öldürür. Bəli. Yəni, belə bir düşüncəli insan da var. İndi, bax, həkimlərimizin vəziyyəti artıq üzlərindən, simalarından görə necə ağır bir şəraitdə fəaliyyət göstərir və insanların sağalması üçün. Yəni, həqiqətən indiki dövrdə bu tipli hərəkətlərə yol verməyə, bu tipli məsələlərlə hansısa bir siyasi xallar qazanması, yəni yaxşı vurğuladın, siyasi fürsətçiliyi eləmək həqiqətən ən yaxşı halda doğru deyil. Yəni, belə ifadə eləyə bilərim. İndi siz təsəvvür eləyin ki, bu hər şey, belə deyək də, təbliğatın qurulma sistemindən asıldı. Azərbaycan Xalq Cəbhəsi Partiyasının trollarının və onun sədrinin qurduğu sistem hamımıza bəllidir. Yəni, burada nədən ibarətdir? Bir şəkil qoyub insan içindəki negativliyi çıxarmaq üzrə və həmən təbəqəni təhqir etdirmək. Bax, təsəvvür edin, Əli Kərimli keçən dəfə güya həkimlərə təşəkkür edirmiş kimi öz səhifəsində post paylaşır. Amma onun trolları
həmən şəkillərin arası altında, postun altında həkimləri təhqir edirlər. Bax, bayaq təqdim elədik həmən belə deyək, rəyləri. Tamaşaçılarımız həmən rəyləri diqqətlə oxusalar görəcəklər ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası və Milli Şura Azərbaycan həkimlərinə artıq qarşı səlib yürüşünə başlayıb. Baxın, biz ən böyük səhvi harada bıraxdıq? Polisimizin müdafiəsində gecikdik. Biz də həmən o qara güruhçulara qoşulduq. Biz də həmən o şuursuz davranan qara güruh kütləyə qoşulduq. Polisimizlə bağlı müxtəlif fikirlər səsləndirdi. Amma düşünmədik ki, sabah həmən o polisi təhqir edənlərdən biri gəlib adi bir vətəndaşa qarşı cinayət törədəndə gedib ilk müraciət edəcəyimiz kim olacaq? Elə həmən təhqir etdiyimiz polis olacaq da. Polisdən hüquqlarımızın müdafiəsini tələb edəcəyik də, elə deyilmi? Bugün isə həkimlərə qarşı başlayıb bu proses. Bu dəfə də həkimlərimizi qorumasaq, o zaman indi baş verəcək proseslərin qarşısını almaq mümkün olmayacaq. Təsəvvür etmək belə mümkündür. Mən o adını çəkdiyimiz şəxsin bir müsahibəsində bir neçə məqamları burada qeyd etmişəm. Yəni, orada birinci səhiyyə sistemi ilə bağlı məsələlərə toxunur. Elə birbaşa həkimləri ittiham edir. Hansı ki, o həkimləri kimi biz artıq kadrlardan da gördük. Necə fədakar bir şəkildə fəaliyyət göstərirlər. Amma maraqlı bir tendensiya da var ki, bu fikri həmin adam deyir ki, vaxtilə pandemiyanın əvvəlləri, nəyə ölkədə yayılmağa başlayan ərəfədə insanları küçələrə çıxmağa səsləyirdi və insanları itaətkar olmamağa səsləyirdi. Yəni, çox absurd bir fikirlərdir. Sonra qeyd edir ki, ölkədə hökuməti müxtəlif məsələlərdə ittihamilə xəstəxananın tikilməsi ilə bağlı məsələlərdə ki, xəstəxana vaxtında tikilməyib, yəni ümumiyyətlə modul tipli xəstəxanaların tikilişi gecikməkdədir. Yəni, bir neçə bu istiqamətdə fikirlər söylüyür. Ancaq mən qeyd edeyim ki, artıq səhvləmirəmsə 5-ci modul tipli xəstəxana artıq istifadə edilir və yaxın müddətdə ona çatacaq. Bu artıq 1000 çarpayı deməkdir. Bəli, ümumiyyətlə 2000 nəzərdə tutulur ki, 2000 əlavə çarpayıya çatdırılacaq bu məsələ. 23 laboratoriya artıq fəaliyyətə başlayıb. Yəni, bu eyni zamanda ölkə başçısını qeyd edir. Yeni klinika kimi, Tədris Tibb Universitetinin klinikası kimi böyük və müasir tipli xəstəxanalar artıq tikliyib. Deyək ki, təmirə ehtiyacı olan xəstəxanalar artıq təmir olunur və bir mənə ən çox narahat eləyən məsələlərdən biridir. Budur ki, sosial şəbəkədə elə bir rəy formalaşdırmağa çalışır ki, sanki dövlət heç bir işlər görmür. Xüsusilə nəyi nəzərdə tuturam? Tibbi avadanlıqlarla bağlı məsələləri. Pafoslu bir şəkildə qeyd edir, tənəfüz aparatları alınmalıydı, gətirilməliydi. Qardaş, ölkə başçısı keçən dəfə də bir neçə dəfə bu məsələni qeyd edib, indi elə bir zamandır ki, pulun olsa belə sən onu gedib ala bilmirsin. Hər bir dövlət ilk olaraq öz vətəndaşını bulur və ona görə həmin süni aparatları satmır və özü üçün saxlayır. Yəni, bu absurd bir ittihamlardır. Yəni, mən ittihamlara cavab vermək kimi qəbul olunmasın fikrim burada. Sadəcə bir vətəndaş mövqeyi ortaya qoyuram. Yəni, bu mesajları ötürəndə cəmiyyətə bir qədər diqqətli olmaq lazımdır. Həqiqətən yersiz və mənasız bir mesajlardır. Əslində, sənin iradın yerinə düşür. Tamaşaçılarımız da çox yaxşı bilirlər, amma bilməyənlərə demək istəyirəm ki, pandemiya başlayan dövrdən mart ayından bu günə qədər Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli və Milli Şura onların trolları mərhələli bir təbliğat aparırdılar. Birinci mərhələdə Cənab Prezident də qeyd elədi keçən dəfə, sağalan yoluxandan az idi. Bəli. Səbəb nədən ibarətdir? Dövlət işini görmüşdü, yaxşı təbliğat qurulmuşdu, vətəndaş bilirdi söhbət nədən gedir, karantin qaydalarına riayət edirdi, yoluxan az idi, həkimlərimizin peşəkarlığı var idi, bütün avadanlıq falan hamısı yerində və sağalan çox idi. Xalq cəhbəsi bunu necə təqdim edirdi ictimaiyyətə? Baxın, nə qədər gülməli bir iddiadır. Deyirdi ki, Sovetin vaxtında Azərbaycan xalqı və post-sovet məkandakı bir çox xalqlar koronavirus kimi viruslara qarşı peyvənd olunduğuna görə... Xatırlayıram elə bir fikri, bəli. İndi bax, təsəvvürün, üstündə bu fikrin üstündən cəmi cümlətanı 2-3 ay keçib də. Doğrudur mu? Koronavirus özü Əli Kərimini ifşa edir. Bəs nə oldu həmən peyvənd? Bugün 590-ın üstündədir insanların yoxlaması. 13 min artıq keçib Azərbaycanda yoluxmasaydı. Bəs nə oldu həmən peyvənd? Demək ki, Əli Kərimlinin anti-hakimiyyət fonunda qurulmuş bu anti-pandemiya təbliğatı birbaşa olaraq sistemsiz fikirlər üzərində qurulub. Sadəcə olaraq sosial şəbəkədəki qara güruhu idarə etmək, mənfi rəy formalaşdırmaq üçün. Doğru qeyd elədiniz ki, bu adam ümumiyyətlə bilmir nə danışır. Sən səhiyyədən başın çıxmır.
süni nəfəs aparatı nəyə lazımdır onu bilmirsən. Amma yəni ümumiyyətlə tibbi müalicə texnologiyasının sənin anlayışın yoxdursa, sən necə iddia edə bilərsən ki, həkimlər doğru müalicə aparmır və yaxud da bizə falan şey lazımdır? Bəli, o deyək ki, bilmirəm həkimlərindən kimsə, bəzi həkimlər də onlara yaxın olan həkimlər də müəyyən o səhv müalicə aparılır kimi, səhv dərmanlardan istifadə olunur kimi fikirləşirsən. Ancaq mən bir məsələni unutdum qeyd etməyi, həqiqətən ölkəyə səhv vəzirməmizə ondan çox artıq süni nəfəs aparatları gətirdi pandemiya dövründə və eyni zamanda nəzər alsaq ki, tibbi maskaların istehsalına məşğul olan artıq zavodumuz da var. Yəni bunlar çox qısa bir dövrdə olan bir proseslərdir. Yəni bəlkə də adi vaxt olsaydı buna bəlkə aylar lazım olardı. Ancaq günlər, həftələr içərisində bu məsələlər həll olundu və eyni zamanda digər bir məsələyə də diqqət çəkmək istəyirəm. Bax, xəstələnənlərlə bağlı çox qəribə tipli təbliğatlar aparırlar onlar. Baxın, burada mən bir məqamatı oxumaq istəyirəm. Bunların təbliğatı yalnız hakimiyyətin gözdən salınması məsələsindən bağlıdır. İndi birazdan bir faktlar da deyəcəyik, təqdim edəcəyik tamaşaçılarımıza. Söhbət ondan gedir ki, bunlar cəmiyyəti narahat edəcək və ayağa qaldıracaq səbəblər gətirməyə çalışırlar. Pandemiyanın ilk dövründə karantin qaydaları zamanı maskanı bunlar bəhanə elədilər. Ki, güya maska çatışmır. Amma hazırlıq gedirdi ki, artıq maska ilə bağlı, istehsalı ilə bağlı zavod açılsın. Düzdür mü? Bəli. Sonradan dezinfeksiya maddələrinin çatışmazlığını başladılar bəhanə gətirməyə. Bu məsələ isə artıq çoxdan həllini tapmışdı. Hətta Əli Kərimli çox böyük bir siyasi səhvə yol verir. Təsəvvür edin ki, karantin başlayan müddətdən, hansı ki, bilirsiniz nə var zaman, o ki, sərhədlər ki, bağlandı, və Azərbaycan müxtəlif ölkələrdən vətəndaşlarını təxliyə eləməyə başladı. İlk yerləşdirdikləri yer atletlər kəndi oldu. Bugünə qədər yadımda, çünki həmin ətrafda yaşayıram. Və həmin ətrafın necə karantinə alındığını və təxminən, təsəvvür edin ki, karantin müddəti elan olunandan bir həftə sonra artıq orada 1500 adam yerləşdirilmişdi. Xəstə deyildilər. Sadəcə xaricdən daxil olduqlarına görə o inkubasiya dövrünü gözləmək üçün 14 gün onları karantində saxladılar. Əli Kərim deyirdi ki, niyə görə atletlər kəndi bu prosesə bağlamayıb? Axı sən bu dövlətin siyasətində iştirak eləmirsən. Bu prosesdə iştirak edən şəxs deyilsən. Sən havadan mı alırsan məlumatları ki, həmin yer adamlar yerləşdirilməyib? Bu onun ən böyük səhvi idi. Ki, bilmədiyi şeyi danışır. Ümumiyyətlə, təxribat xarakterli fikirlərdir. Əlbəttə ki, bəli, bəli. İkinci bir məsələ, Elvin, mən istəyirəm, yəni sonuca gəlim, nəticəyə gəlim, təhlilimizin nəticəsinə gəlim. Məqsəd nədən ibarətdir? Ki, yəni bu qədər Əli Kərimli, onun trolları, Milli Şura, xaricdən də Azərbaycana təzyiq, məqsəd nədən ibarətdir? Doğrudur, burada açıq şəkildə görünür ki, dövlətin pandemi ilə mübarizəsinə heç bir dəstək yoxdur. Bu bir. İki, hakimiyyət yönlü olsun, müstəqil olsun, pandemiyadan qorunmaq üçün apardığı təbliğata da bir töhfələri yoxdur. Düzdür mü? Və heç bir təklif də mən qeyd edə bilərəm, yəni istəsələr tamaşaçılar özləri izləyə bilərlər. Marifçilik də yoxdur. Tamamilə doğru. Və demək ki, yerdə nə qalır? Mən rejissorumuzdan xahiş edirəm, Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəis heyətinin üzvü var, Ayaz Məhərrəmli. Onun yazdığı bir postu efirə versinlər, yaxında virus iqtisadi böhrana, iqtisadi böhran isə siyasi böhrana keçəcək. Bu fikrin altında nə yatır? Yəni biz biz ölkədə məramlarını açıq bir şəkildə ortaya qoyan göstərir. Biz çalışırıq ki ölkədə virus pandemiyası daha geniş yayılsın. İnsanlar daha çox yoluxsunlar. Azərbaycanda pandemiya, yəni bu karantin rejimi daha çox uzun sürsün. İqtisadiyyat bərpa olunmasın. Və sonda da cəmaat ayağa qalxsın bizim vasitəmizlə, hansı ki 190... Neftin qiymətinin 14 dolara düşməsinə sevinən insanlar, bəli, bəli. Yəni bunlardan artıq 190 manatın başqa şey gözləmək verilməsi olur. Məsələsində qurduqları ajitaş. Ay, acından ölürük evdə, bizə çörək verən yoxdur məsələsi. Təxribatlar da gəlir. Bütün bunların hamısının iqtisadi və sonradan isə siyasi böhran, yəni hakimiyyətin belə deyək, devrilməsi bunların hakimiyyəti gəlməz. Görürsünüzmü? Bircə post bu arzu istəkləri bu ssenari üzrə olmalı. Gətir, bunlar açıq şəkildə qoyurlar bunu. Özləri də bəlkə bilmədən yazırlar bunu və cəmiyyətə təqdim eləməyə çalışırlar. Siz təxribatlardan danışdınız. Bu yaxınlarda bəlli oldu ki, birbaşa Azərbaycan Xalq Cəbhəsi Partiyasının daxilindən olanlardan və bir də xaricdən maliyyələşən burada müxtəlif demokratiya, dırnaqarası demokratik institutlar var. Hansılara ki, belə deyək,
Meydan TV'nin alaqası var, hansının ki Xadicə İsmailin alaqası var. Bilərəkdən xəstəxanalara düşülür, təsəvvür edin. Bunu insan özünün qızdırmasını qaldırmağına heç bir şeye ehtiyac yoxdur. Biraz tərlə, kanserlərin qarşısında dayan, xəstələnirsən qızdırman qalxacaq. Və əllərində telefon, sən xəstə, birincisi, sən xəstəsənsə, xəstəxanaya yerləşdirilmisənsə, yerində yatmalısan. Həkimin verdiyi təlimata uyğun müalicə almalısın. Alır əlinə kameranı, başlayır bütün xəstəxananı gəzməyə. Bir-bir palata çəkir, ajetaj yaradır, həkimlər güya baxmırlar. Bir növ, yenə dediyim ki, bayaq dediyimiz məsələ, kompleks şəkildə polislərdən sonra həkimlərimizə qarşı səlib yürüşü başlayır. Bunun qarşısını biz bütövlükdə xalq şəklində almalıyıq. Bu qara güruha imkan verməməliyik ki, bu dəfə də həkimlərimizi ləkələsinlər. Müəllimlərimizi təhqir elədilər, polislərimizi təhqir elədilər. İndi isə həkimlərimizə keçiblər. Buna imkan vermək olmaz. Dəyər anlayışı olmayan şəxslərdir. Bu məsələlər mütləq qaydədə, bəli. Davam eləyək, yəni başqa mövzularımız da var. Bəli, yəni, bu mövzuda konkret bir fikrin varsa söylə mən, amma sonra onu qeyd edeyim. Yəni Ərik Ərimlini bir qədər öncə qeyd etdim. Tamaşaçılarımız istəsələr, yəni pandemiya şəraitində Ərik Ərimlini və ümumiyyətlə o düşərgənin təmsil edən şəxslərin müsahibələrinə və yaxud da ki, açıqlamalarına, postlarına, statuslarına hamısına baxa bilərlər. Konkret virusla mübarizə sahəsində bir təklif belə rast gəlməyəcək. Bəli. Əksinə, söylədikləri fikirlə bax, qeyd etdiyim kimi, nə üçün xəstəxanalar tikilmir, modul xəstəxanalar gec tikilir kimi absurd ittihamlar, süni nəfəs aparatları nə üçün alınmır, uydurma dərman preparatlarının çatışmaması ilə bağlı məsələlərin ortaya atılması və ümumiyyətlə götürsək, yeni kompleks şəkildə dəyərləndirsək, təklifsiz təxribatlarla məşğulunlar. Aydın məsələ. Yəni, bunu mən düşünürəm ki, bununla bağlı artıq burada yekunlaşdırsaq, kifayət edər və bizim digər məsələlərimiz var. AXÇP-nin özünün tərkibində olan məsələlər. Yəni belə götürsək, bunların özlərinin tərkibində o qədər böyük problemlər var ki, bəlkə də diqqəti yayındırmaq məqsədi güdürlərmi, bilmirəm nədirsə. Yəni mən o qədər də deyək ki, ciddi bir təşkilat kimi qəbul etməsək də, amma təbii ki, o təşkilatın tərkibində də müəyyən xüsusilə Ərik Ərimlinin pul geriliyi, diktator kimi partiyanı idarə etməsi məsələlər zamanla fikir verimsənsə oradan çıxan insanların da etirazına və deyək ki, o faktlarla həmin məsələləri ifşa etməsi ilə nəticələnir. Bununla bağlı ətraflı danışmanı istəyirəm, Ramiz. Sən kifayət qədər bununla bağlı hakimsən mövzuyə. Buyur. Bəli. Əslində, bayaqki məsələnin davamı olaraq bir cümlə də qeyd edeyim ki, bilirsiniz, cənab prezident də Gəncədə çıxışında dedi ki, sərt nəzarət artıq daha da sərtləşdirilməlidir. Həqiqətən belədir. Yəni, hər kəs artıq tələb eləməlidir ki, bu pandemiya ilə mübarizə müharibə şəraiti ilə heç də fərqlənmir. Təbii. Ona görə də müharibə qanunlarla idarə olunmalıdır cəmiyyət. Və ölkə başçı cərimələrinin tətbiqinin artırılması, təkcə yəni cərimə ilə, təkcə cərimə ilə kifayətlənmək lazımdır. Təkcə ictimai qınaqla kifayətlənmək lazımdır. Bu mənim şəxsi fikrimdir ki, ictimaiyyəti çaşdıran, ictimaiyyəti səhv yönləndirən, küçələrə çıxmağa çağıran, hakimiyyət əleyhinə belə deyək də necə deyim sizə, çıxmağa çalışan, bəli, qara güruh formasına salanlara qarşı da konkret cinayət işi açılmalıdır. O adamlar məsuliyyətə cəlb olunmalıdırlar. İndi siz doğru qeyd elədiniz ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası bir dərnək kimi fəaliyyət göstərir. Daxilində də çox böyük problemlər var onların. Biz bugünü yox. Elə problem bir Əli Kərimlidir. Başqa heç bir problemlər yox. Bundan əvvəlkilərə baxsaq, bu adam konkret olaraq Azərbaycan Xalq Cəbhəsi Partiyasını və onun müəyyən vədlərə aldanmış insanlarını ailəsinin girovuna çevirib. Bu insan, ora toplaşmış insanlar üzərindən pul qazanır, onları məcburi şəkildə həbslərə atdırır, onları müxtəlif trolluq əməlləri hətta keçirməyə məcbur edir. Birazdan biz rejissorumuzdan xahiş edərik. Bəli, bizim onunla bağlı artıq səhvimizə iki videomuz deyim, olmalıdır. Bəli. Məsələləri mən diqqətinizə çatdırıb. İndi təsəvvür eləyin ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasından ayrılmış Nəzarət Təftir Komissiyasının sədri, yəni elə bir vəzifə deyil, partiyanın ümumilikdə, Nəzarət Təftiş Komissiyası sədri Aydın Kərimov çıxır Əli Kərimin pulgirliyindən, Əli Kərimin oğlunun kef çəkməyindən, onun diktatorluğundan söz açır Aydın Kərimov. Azərbaycan Xalq Cəbhəsi Partiyası ilə müəyyən bağlılığı olan Ənnağı Həcibəyli, bunu da cəmiyyətimiz tanıyır, bu şəxsi vaxtı ilə 2010-2011-ci illərdə Azərbaycan Xalq Cəbhəsi Partiyasının yaxınlığı nəticəsində Avropa institutlarından 10 min, 20 min, 30 min qrant alıb bu şəxs. Amma nə etdi?
ötən gün, ötən müddət ərzində, səhvimizə keçən il olmuşdu bu, bir bəyanatla çıxış elədi ki, Əli Kərimli, bəsdir, trollarını yığışdır mənim üzərindən, təhqir olunmaqdan artıq bezdim. Ona görə də mən artıq sizin yanınızda qalmıram. Bu da getdi. İndi isə təsəvvür edin ki, Əli Kərimlinin şəxsi maraqlarına görə həbsə düşmüş Azərbaycan Xalq Cəbhəsi Partiyası üzvlərindən biri Qorxmaz Əliyev çıxır kameralar qarşında Xalq Cəbhəsini ifşa eləyir. Əgər icazə versəz, rejissorumuz ilk yəni həmin videonu təqdim edərdi, tamaşaçılarımız bir tanış olardılar, söhbət nədən gedir. Biz onun ailəsinə kömək eləmişik, onun ailəsinə dəstək olmuşuq həbsdə olduğu müddətdə. Yəni, mən özüm orada partiya sıralarında olanda hər ay 200-300 manat pul yığıb Əli Kərimliyə sədir vasitəsilə göndərirdi. O da məcburi, yəni təkidi ilə ki, verilməlisiz, yığmalısız göndərirdi. Ən çox pulu da mən verirdim. Mən verdiyimin qarşılığında yəni, o bir şey deyil, o indi mənim gözümə soxulurlar. Mənəvi də, yəni maddi deyək ki, eybi yox, alınmadı, amma mənəvi də heç dayaq olmadılar. Respublikada 40-50 rayon təşkilatları şey eləyir, pul göndərirlər 200-300 manat. Sonra bu Avropadan sənin barını kompensasiya verilir, tutaq ki 10.000 manat. Onun 2.000 manatı partiyaya köçürdüməlisən məcbur. 40-50 rayonun verdiyi pulu, köçürdüyü pulu partiyaya. Onlar o hesabatını belə verməyiblər bizə. Ki bu pullar hara gedir, necə olur, nə tər olur, kimin cibinə gedir. Onu əslində hesabatını verməlidirlər. Yəni Əli Kərimli bu şeyləri özündən başqa heç kimlə bölüşmür. Biznesində belə deyək. Yəni bu bir biznes qurub bizdən, bizim üzərimizdən biznesini saxlaya bilir. Pul yığılmayıbsa onun təzyiqi olunur ki, pulu tez yığın çatdırın, niyə çatdırmamışsınız bu ay? Bizə hesabat verməyən öz üzvlərinə, öz fəyallarına, yaxınlarına, sonra belə bunlar da hakimiyyətdə olanda elə hesabat verməyəcəklər. İndi bu günlə 200-300 manatı yiyən adamlar sabahları milyonları, milyardlar. Amma sən fikirləri davam etdirərsən, mən çıxışdan belə başa düşdüm ki, Əli Kərimli əslində partiya sədri yox, elə mafiya başçıdır və mafiya qanunlarını idarə edir. Yəni pul çatdırmalısan, çatdırmasan təzyiqlər var. Tutaq ki, Avropaya göndərdiyim hər şəxsən 2000 manat mənimdir və digər bu kimi hallar sən istəyəm davam elə fikirləri bildir. Yəni Qorxmaz Əli. Yəni mənim sadəcə təəssüratlarım, yalanan təəssürat belə. İstənilən şəxs izləyəndə artıq başa düşəcək ki, Azərbaycan Xalq Cəbhəsi partiyasının daxilində bir nəfərin maraqları naminə bütün məsələlər qurban verilir. Baxın, burada danışığından çox faktlar ortaya çıxır. Birincisi, hər rayon təşkilatına məcburi qaydada 200-300 manat pul yığılması. Bu nə deməkdir? Və 50-60 partiya təşkilatı qeyd olunur. Əgər bizim, yəni Azərbaycanın 70-80 rayon təşkilatı varsa, bunun laf 10-un 20-sini çıxım 60 rayon təşkilatı. Hərəsindən 300 manatdan ayrı olunur, bu 18.000 manat pul edir. Və üstə gəldə, məcburi qaydada Əli Kərimin göstərişinə həbsə düşmüşlərə görə Avropadan deyir ki, hər ay 10.000 manat pul gətirirlər. Bəli, 2.000-lərin əlavə edir. 2.000 manatı nağdından Əli Kərimindir. İndi siz təsəvvür edin ki, bugün onların dırnaqarası siyasi məhbus siyasında təxminən 20-30 adam var da. Nəhərəsindən də bir 2.000 gələndə təxminən bir 60.000-də bu eləyir. Müdaxilə kimi çıxmasın. Koronavirusu sanki onlar həbsi, siyasi məhbus yaratmaq üçün bir fürsət hesab edir. Ona görə mən belə aydın olur, yavaş-yavaş zənciri yəni, yavaş-yavaş görünür çıxır ki, Əli Kərimin fəaliyyəti konkret olaraq nədən ibarətdir, bu nə üçün çalışır? Mən bəzi faktları istəyirəm, diqqətinizə çatdırım. Ümumiyyətlə, çox danışılıb və ötən verilişimizdə də qrantlardan nə qədər əldə etdiyini biz demişik. Bu məsələn lazım olan təbii ki, barədə yenidən danışarıq. Amma bir maraqlı faktı demək istəyirəm. Demək, vaxtı ilə Azadlıq qazeti fəaliyyət göstərirdi. Azərbaycanda Azadlıq qazeti çıxırdı. Sonra da müxtəlif bəhanələrlə bağladılar. Çünki Qənimət Zahid qaçmalı idi Fransaya. Siz təsəvvür edin ki, Azadlıq qazeti müəyyən müddət kütləvi informasiyalar vasitələrinə dövlət dəstəyi fondundan yardım alırdı. İndi məbləğini mən dəqiq deyə bilməyəcəm. Bu təxminən hardasa 60-100 min arasıydı ki, yardım almışdı dövlətdən. Və Azadlıq qazetinin
heç bir əməkdaşına həmən məbləğdən 1 manat belə düşməmişdi. Bunu nədən bildik? Azadlıq qəzetinin əməkdaşları yaxın jurnalist çevrəsində söhbət eləyəndə onlardan biri deyir ki, mən deyir bu soyuq qış aylarında pul tapa bilmirəm ki, uşağıma bir dənə ayaqqabı alım. Amma Qənimət Zahidin otağında stol davası gedir. Yəni, bir-birinin başına stol vururlar ki, bu pulu necə bölsünlər. Görün, hansı səviyyəyə qədər korrupsiya əməlləri olub. 100%-dir ki, indiki kimi. Görürsünüz, deyir ki, daxil olan 10 minin 2000 manatı 50 kəlmindir. Daxil olan 300 manat və 60 rayon təşkilatı, onlar hamısı 50 kəlmindir. Dəqiqdir ki, həmən o daxil olan kütləvi informasiya vasitəsindən daxil olan o həmən yardımın da 50-60% Əli Kərimli şəxsi büdcəsinə gedir. Amma bir məsələni də mən diqqətə çatdırım. Əli Kərimli səhvləmirsən bütün illərdə Mərkəzi Seçki Komissiyasının hesabatlıdır bütün partiyalar. Çox doğru qeydlədiniz. Bəli. Partiyaların hesabatında onların hesabatının qarşısında ancaq sıfır rəqəmləri görünür və artıq bu tipli faktlar ortaya çıxdıqca görünür ki, həqiqətən partiya kifayət qədər gəlir əldə edir və ancaq Əli Kərimli tərəfindən mənimsənilir və mən əslində belə başa düşürəm ki, o məsələ ilə bağlı ciddi şəkildə araşdırılmalıdır. Təbii ki, ciddi məsələdir. Bu müvafiq qərara gəlməlidir. Təkcə Azərbaycan Xalq Cəbhəsi partiyası deyil, eləcə Musavat da bu vəziyyətdədir. Elədir. Musavatın mühacirətdən milyonlarla gəlirləri var. Eləcə də Xalq Cəbhəsinin. İndi üstü açılacaq yavaş-yavaş bu məsələlərin. Cəmiyyətimiz daha aydın şəkildə görəcək. Bunların gəlirləri 1000 deyil, 10000 deyil. Bunların gəlirləri 100000-lə, milyonla ölçülür. Bunun mütləq bir hesabatı olmalıdır. Doğru qeyd elədiniz. Azərbaycan siyasi partiyalar haqqında qanunun müvafiq maddələrinə görə hər bir partiya ildə bir dəfə maliyyə hesabatı verməlidir Mərkəzi Seçki Komissiyasına. Doğrudurmu? Sən əgər maliyyə hesabatı vermirsənsə, 2000-ci ildən bu günə 20 il eləyir. İndi unutdum, gələn verilişdə hökmən o partiya hesabatının sıfırları göstərəcəm tanışmaq üçünlərə. Mütləq göstərmək lazımdır. Əyani şəkildə tanış olsunlar onlar ki, yəni, dediklərimiz yəni, havadan alıb danışmır, biz faktlar əsasında söhbətlərimiz. Niyə baxın, bir məsələ var, Elin. Müəyyən məsələnin içindən bir problem çıxır. Mütləq qeyd eləməliyik ki, tamaşaçı üçün bu anlaşıqlı olsun, vəziyyət izah olunsun. Bunlar deyirlər ki, ədalətli seçki keçirilsin. Doğrudur mu? Seçkinin ədalətli və şəffaf keçirilməsi üçün bütün şərait var. Və burada iştirak edən partiyalarda hansı partiyalar olmalıdır? Mərkəz Seçki Komissiyasına hər dəfə doğru düzgün maliyyə gəliri haqqında məlumat verənlər. Elədir mi? Bəli. Bunlar tez-tez deyirlər ki, Avropadakı seçki sistemi burada tətbiq olunsun. Tətbiq olunsun çox gözəl. Olunub da. Amma Avropanın bir çox ölkənə qanunvericiliyinə görə gəlirini gizlədən, maliyyə hesabatı verməyənlər ümumiyyətlə seçki prosesinə buraxılmırlar. Bunlar bunu yaxşı bilirlər və bu gün də bu vəziyyətdədirlər. Ona görə də evim, bunların maliyyə məsələləri çox ciddi şəkildə müvafiq qurumlar tərəfindən araşdırılmalıdır. Tamam, və mütləq şəkildə məsuliyyətə cəlb olunmalıdır. Nə zamana qədər bunlar Avropa Şurası parlamentasına oturmuş 5-6 nəfərlə və yaxud da Dövlət Departamentində dəstək alan bəzi xarici qüvvələrə arxalanıb Azərbaycanda öz başlanılır. İlərləyən dəqiqələrdə bizim onunla bağlı bir videomuz olacaq. Mütləq izləyib artıq o nəticələri görəcək tamaşaçılar özləri də. Ramil, istəyəm digər bir mövzu ilə bağlı danışaq. Yəni, biz onların sosial şəbəkə təxribatlarından danışdıq və bu təxribatları həyata keçirilmək üçün xüsusi bir, deyək ki, troll məsələsindən istifadə edilir və trollardan daha çox istifadə olunur. Elə səhv etmirəmsə, yəni Azərbaycanda trollar məsələsini ilk dəfə tətbiq edilir. Yəni, Kərimin özü olub və səhv etmirəmsə, Razı Nurullayev bunu ilk dəfə qeyd edib ki, yəni Əli Kərimlə gətirib troll məsələsini. Ümumiyyətlə, Razı Nurullayev onun belə deyək də, qurultaydan sonra, istifa verəndən sonra mətbuat konferansı keçirəndə demişdi ki, ətrafında olan funksionerlərə belə tapşırıb ki, hərənin 100-dən artıq profil olmalıdır, səhifəsi olmalıdır. Təsəvvür edirsinizmi? 10 nəfərdir, hər adamda 100 dənədən olunur, bu elə bil ki, 1000 nəfərlik deməkdir. Bunlar bir növ belə deyək də, dediyi kimi, sosial şəbəkədə fırtına yaratmaq üçün həmən o troll xidmətindən istifadə edirlər. Bununla bağlı bugünə qədər çox sayılı faktlar ortaya çıxıb. Səs yazısı ortaya çıxmışdı. Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinin üzvlərindən bir çoxunun WhatsApp yazışması üzə çıxmışdı ki, niyə işləmirsiniz, kim işləmək istəmirsə çıxsın, getsin. Yəni, görünür ki, bu maliyyə məsələsində nə tər məcburilik varsa, trolluq əməlində də o cür məcburilik var. Mən qeyd etdim, bu mafiya qanunlarla sanki bəli, idarə edir, yəni, məcburiyyət üzərində. İcazə versəniz, rejissorumuzdan xahiş eləyərdik. Bəli, onunla bağlı videomuz da var. Videonu qeyd edərdik, baxardıq, tamaşaçılar da izləsinlər. Azərbaycan Xalq Cəbhəsi Partiyasının trolları
sosial şəbəkələrdə və kanallarda mənə qarşı təhqiramiz hərəkətlər aparmağa başladılar. Və mən bu şeylər mənə çünki yad bir şey deyildi. Çünki mən özüm də Azərbaycan Xalq Cəbhəsi partiyasında olarkən olduğumda bizim özümüzə də Əli Kərimli tərəfindən rayon şöbəsinə göstəriş gəlirdi ki, hər bir üz 10-15 profil, saxta profil açsın və bu profillərlə iqtidarın, hökumətin əleyhinə gizli çıxışlar şey eləsinlər, belə provokasiya eləsinlər. Məncə aydındır. Bəli, bu kadrlara baxandan sonra artıq bizim bayaq dediklərimizi aydın şəkildə başa düşdürür. Yəni, özdə, bunu biz demirik, yəni öz daxillərindən olan bir şəxs. Xalq Cəbhəsi partiyasında uzun müddət fəaliyyət göstərib. 18 oktyabr mitingində, hansı ki Əli Kərimin böyük təxribatı ilə başlamışdı, həbs olundu. 8 ay həbs etdi, həbsdən çıxandan sonra da başına gələnlərə uyğun olaraq da bunu danışır. Yəni, bu, biz onunla bağlı səbəbimizdə keçən verilişdə də maliyyə məsələlərlə bağlı, ödənişlərlə bağlı xeyli danışmışdıq. Bəli, bəli, bəli. İndi icazə versəydim, bu, belə deyək, bu cür ortaya çıxan faktlardan dolayı Əli Kərimin özünün, belə deyək, sistemsiz fəaliyyətinə toxunmaq da lazımdır. Bu adam indi özünü trollarının gözü ilə güclü siyasətçi kimi, rəhbər kimi təqdim eləsə də, əslində bu adam sözün həqiqi mənasında içi boşdur. Baxın, nəyə görə? Bu adam yalnız qara güruh kimi baxıb, kütlə kimi baxıb populizm çıxışları ilə məşğuldur. Populizm postları ilə, statusları ilə çıxış etməyə daha çox üstünlük verir. Nə üçün? Məsələn, ötən gün Əbülfəz Elçibəyin doğum günü idi. Böyük bir status yazıb, şəklini qoyub və altına da öz trollarına tapşırıq verib ki, yazı yazın. İndi ortaya müxtəlif suallar çıxır. Sosial şəbəkə iştirakçıları, ictimaiyyətimiz suallarını verməlidirlər ki, bax, bu Əbülfəz Elçibəy ilə bağlı təxminən 25 il öncə, 30 il öncə baş vermiş hadisələr var idi. Doğrudur mu? Baxın, birinci məsələ, Əli Kərimin hakimiyyətin qorunmasından bağlı, Əli Kərim hər hansı bir addım attı mı? Dövlət katibi idi, heç bir dəstəyini vermədi. Əksinə, Milli Məclisin iclaslarında yatırdı Əli Kərimli. Bununla bağlı kadrlar da var. İkinci məsələ, Əbülfəz Elçibəy hakimiyyəti qoyub qaçandan sonra Əli Kərimli partiyada muavinliyi ələ alır və faktiki olaraq partiyanı ələ keçirir. Və parlamentdə düşmək üçün müxtəlif danışıqlara başlayır. Təsəvvür edirsinizmi? Partiyanın sədrini uzaqlaşdırıb, arxadan zərbə vurur. Bəlkə də Əbülfəz Elçibəy olsaydı, bu adının atılmasına imkan verməzdi. Üçüncü məsələ, Əbülfəz Elçibəy təxminən, sizə deyim, bu bilmirəm, təxminən 2000-ci illər ərəfəsində idi. Bakıda hansısa bir bağ evində yaşayırdı, orada qalırdı. Heç kəs yerini bilmirdi, heç kəs. Amma birdən-birə onun bağ evinin qarşısına jurnalistlər toplaşırlar. Məlumatı kim ötürüb? Əli Kərimli. Birbaşa Əbülfəz Elçibəyi ifşa etmək üçün. Sonradan Hafiz Hacıyevin maraqlı bir iddiası ortaya çıxdı. Əbülfəz Elçibəyin zəhərlənməsi ilə bağlı. O da Əli Kərimli iddia elədi. O, Əli Kərimli ittiham etdi bu məsələdə. Amma Əli Kərimli heç bir, belə deyək də, bəraət edici söz işlətmədi. Cavab da vermədi, verə də bilmədi. Təsəvvür edirsiniz? Sonradan isə Əbülfəz Elçibəyin ölümü ilə əlaqədar çox iyrənc bir iftira atdılar Əbülfəz Elçibəyə. Kim etdi? Onu da Əli Kərimli elədi. Baxın, görürsünüzmü? Bunun Əbülfəz Elçibəy sevgisinin altında yalnız xəyanət var. Üzdə görünən isə populizmə, qara-güruha hesablanmış bir fəaliyyət var. Bunu eyni zamanda mən Rəsulzadənlə bağlı demək istəyirəm. Bəli. Keçən dəfə post yazdım ki, babalarımız təhqir olunur, Rəsulzadənlə bağlı filan. Əslində, Əbülfəz Elçibəy, Əli Kərimli istər Əbülfəz Elçibəy ilə bağlı, istər Rəsulzadənlə bağlı nə qədər çox danışarsa, nə qədər çox danışarsa, bir o qədər də həmin insanları ifşa etmiş olar. Sən Rəsulzadəni şişirtdin, onunla bağlı İravanın ermənilərə verilməsinə bağlı sənədlər üzə çıxdı. İfşanı sən həyata keçirdin. Rəsulzadənlə bağlı danışdın, bugün artıq ictimaiyyətdə Rəsulzadənin Stalinlə dostluq məsələləri müzakirə olunur. Artıq cəmiyyətdə suallar yaranır ki, niyə Fətəli xan Xoyski və digərləri öldürüldü, amma Rəsulzadə öldürülmədi. Haqlı suallar çıxacaq üzərə, sən bunlara cavab verə bilməyəcəksən. Və yaxud da ki, deyirsən ki, Rəsulzadə bizim babamızdır.
onun qoyduğu iz bizimdir. Yaxşı, Paşinyan əlində Rəsulzadənin şəkli ilə onu faşist adlandırıb təhqir edəndə niyə çıxıb bizə kəlmə demədin? Bax, görürsünüzmü? Hər şeyin altında bir populizm yatır. Bir, necə deyim sizə, siyasi xal qazanmaq kimi yatır. Bax, bu günləri bir məsələ toxunmaq istəyirəm, bilirəm, vaxtımız qısadır. Bunlar özlərinə sərf edən məsələləri gündəmə gətirməyə çalışırlar. Tamam, bax, misal üçün, banklardan, xaricdən pulun daxil olması və yaxud da buradan çıxmaqla bağlı 500 avro söhbəti var. Niyə? Səbəb nədən ibarətdir? Bu bizi narahat edirmi bir xalq olaraq? Yox, narahat etmir. Heç bir halda narahat etmir. Narahat olanlar kimlərdir? Sevinc Osman qızı, Qənimət Zahid, Cəmil Həsənli, Əli Kərimli. Niyə? Bayaq bax, məsələlər ortaya çıxdı. Avropadan hər ay tutulanlara görə 10.000 bir gəlir. Müxtəlif təşkilatlardan cinsi azlıqları müdafiə etdiklərinə görə 5.000 gəlir. 500 söhbətini sən deyib eşitdim və de onların statusunda. Yəni, şəxsən məni maraqlandırmayıb, heç marağımda da olmayıb. Bu məsələ bizim cəmiyyət üçün aktual deyil. Bəli. Bu məsələ onlar üçün aktualdır. Və buradan da nə nəticə çıxır? Bunlar yalnız özlərinə lazım olan məsələlərə aktuallaşdırıb, onun üzərindən fırtına qoymağa çalışır. Amir, biz danışdıq, mən bir qədər öncə də qeyd elədim. Yəni, partiyanın həqiqətən çox ciddi problemləri var. Ancaq məsələ tək elə daxillərində də deyil. Kənar partiyalara münasibətdə də onlar çox ciddi problemlər yaşayırlar. Xüsusilə Milli Şuranın deyək ki, Cəmil Əsəlinin sədrinin siyasi dialoqda iştirak edən partiyalarla bağlı fikirləri çox ciddi deyək ki, etirazlara və həqiqətən də ciddi qınaqlara səbəb oldu. Və burada bizim videomuzu mən rejissordan xahiş etmək istəyirəm. Həmin məqamı mütləq baxaq. Ondan sonra müzakirəmizi davam etdirək. İndi dialoqa gedənlər elə triyakkıya çevrilib ki, o triyakkı ilə heç ayaqqabı da silmək olmaz. Doğru. Gülüşlərdən hiss elədiyində, yəni necə dəyər anlayışını insanların... Əslində bunların əsas məqsədi, ideyası nədən ibarətdir və fəaliyyətlərin nə üzərində qurublar? Məndən olmayan düşməndir. Bəli. Və mənim dediyimlə oturub durmayandır mənim düşmənimdir. Və ona görə də bugün ölkəmizdə təbii ki, bu 50-dən artıq siyasi partiya var. 55 siyasi partiya var. Bu siyasi partiyaların rəhbərləri də hamısını deməzdim, müəyyən böyük əksəriyyəti də təkcə Azərbaycan daxilində yox, bizim ətrafımızda Azərbaycanla bağlı müxtəlif dairələrin planlarla bağlı müəyyən məlumatları var. Bilirlər ki, cənubdan hansı təhlükə gələ bilər, şimaldan nə gələ bilər, qərbdən nə gələ bilər, şərqdən nə gələ bilər, okyan, o tayında bizlə bağlı nə hazırlayırlar, kimə hansı planları, hansı tezisləri, hansı qrantları ötürürlər, hamısını bildiklərinə görə hakimiyyətin dialoq əlini uzatmasından sonra buna razılaşdılar. Çünki nəyə görə? Söhbət xalqdan və dövlətdən gedir. Bəli. Söhbət hakimiyyətdən getmir. Bugün bu dövlət quracaqsa, daha doğrusu qoruyacaqsa, demək ki, biz bir xalq olaraq da yaşayacaq. Bugün o dövr deyil ki, deyim sizə ki, Azərbaycanda böyük bir kataklizm olsun və ondan sonra yeni hakimiyyət gəlsin və yenidən davam edək. Mümkün deyil. Ərəb baharına baxırsınız, bəli. Liviya, Tunis, Misir, Suriya, hansı ölkə ayağa qalxdı? Verilən vəd olan demokratiya oldu mu? Olmadı. Ona görə də bax, bugün bu cür kadrlar ortaya çıxır. Bunlar artıq daxilində olan kini, nifrəti saxlaya bilmirlər. Təhqirlə əxs edirlər. Amma rejissorumuzdan xahiş eləsək, onlara verilən cavabları da mütləq görmək lazımdır ki, artıq necə bir reaksiya doğurur siyasi partiyalarda. Deyəsən, sizlə artıq marazm başlayıb. Ağzınıza gələni danışırsınız. Əskinin böyüyü sənsən, sənin ətrafında oturan adamlardır. Ged qıqvı qıq. Bığına həna qoyan. Qoca nə bilim kim. Bunun ifadəsini sən bir bax. Tərbiyən olsun, əxlaqın olsun və mənəviyyatın olsun. O sözdə namazı Cəmil Həsənin özünə aiddir. Sən siyasətçi kimi, çox pis siyasətçi. Gelibesinin bir məşhur sözü var. Bunu Cəmil Həsənliyə xatırlatmaq istəyirəm. O deyir ki, ziyalılar bəzən siyasətə diyor, təlxər olurdu. Bak, Cəmil Həsənli siyasəti bilmədiyinə görə bir alim, bir ziyalı kimi siyasətə qoşulur və təlxər rolunu oynayır. Bak, budur. Yəni, cavablar da özünün dediklərinə uyğundur. Yəqin nəticə çıxardarlar özləri cavablarına baxarlar. Təbii ki, ümumi demək istədiyimiz nədir? Tamaşaçıya nəyə çatdırmaq istəyirik? Bunların bayaq sadaladığımız məsələlərlə yanaşır. Bunların heç, belə deyək də,
bir komandada işlemek, dövlət naminə, xalq naminə işlemek belə nə məramları var, nə də keyfiyyətləri, bacarıqları var. Əgər bu olsaydı, Elvin, bax bu təxminən 2-3 həftə bundan qabaq bir hadisə baş verdi. Biz onda görərdik ki, bunlar digər siyasi qüvvələrə qarşı konservativdirlərmi, loyaldırlarmı, onlarla birgə işləmək haqqında fikirləşirlərmi və dövləti, xalqı mı düşünürlər? Amma gördük, yox. Mən misalı Qiyas İbrahimlinin üzərinə gətirmək istəyirəm. Qiyas İbrahimli psixoloji problemi olan insandır, gəncdir. O, elədiyi səhvə görə həbsdə yatıb. Onu elədiyi səhvi etməyə məcbur edənlər də bir gün arxasında deyirlər, ona görə psixoloji gərginlik yaşayır. Və o psixoloji gərginliyi də müxtəlif formada təzahür etdirir. Amma nə gördük? Əli Kərimli özünü dahi siyasətçi adlandırır. Ətrafında minlərlə trolun olduğunu iddia edir və deyir ki, bizə xalq inanır. Xalq məsələsində də bir gün ayrıcə toxunarıq. Mütləq. Bunlar əslində kimi xalq hesab edirlər məsələsində toxunarıq bu barədə. Çox maraqlı mövzudur. Amma nə gördük? Gənc bir adamla Əli Kərimli tutaşıb, ona qarşı kinini, küdurətini, qısqanclığını, nifrətini ortaya qoyur. Təsəvvür edirsiniz, elə mən bu yerdə demək istəyirəm, rejissordan xahiş edəcəm, həmən onunla bağlı videomuz var. Elə İsmail Cəlilovun onun haqqında dediyi qaynana müxalifət məsələsi həqiqətən də yerinə düşür. Qiyas İbrahim azadlığa çıxandan sonra bizə anlaşılmayan səbəbdən bizə münasibəti hər zaman tənqid olur. Bu bir fərddir, Natiq bəy. Bir fərdin mübarizəsidir. O fərddən görün Milli Şuranın və Xalq Cəbhəsinin tərkibində neçə nəfər var. Və biz o böyük mitinqlər edirik. Onun üçün bir fərd eləyə bilər onu. Amma indi Qiyas İbrahim bir fərd, bir yaxşı iş görüb, min fərdin, minlərlə fərdin elədiyi yaxşı işi ona görə yerə vurulmaq. Anlaşılmayan səbəbdən deyir. Bəli, bəli. Yəni, məsələ ondadır ki... Səmimi deyilsə, acılıq gətirsin ki, həqiqətən nə səbəbdən əlbəttə ki, amma təbii ki, bunların nə daxilində səmimiyyət var, nə başqa... Bunlar bilsiz qorxusu nədən ibarətdir, Elvin? Söhbət yenə dediyim kimi, həmin o bayaq Qorxmaz Əliyin dediyi məsələlər, xaricdən daxil olan puldur, qrantdır, bunun əldən çıxmasıdır. Əli Kərimli niyə özündən başqasının cəbhənin başına gətirmək istəmir və yaxud da ki, seçilməsini istəmir? Bax, bu məsələ. Bir məsələyə toxunmaq istəyirəm. Buyur. Bax, indi biz videolarını izlədiyimiz Qorxmaz Əliyev, onun videolarında, elə qiyasla bağlı məsələlər, ondan digər Adin Əliyevin adını çəkdik burada. Təbii ki, həmin insanların sonradan dediyi fikirlər, bax, bugün Əli Kərimlinin mahiyyətini ortaya qoyan məsələlərdir. Yəni, psixoloji partidir. Bəli, bəli. Yəni, istifadə edir bir insanlardan müvəqqəti bir şəkildə. Bəli, bəli. Alacağını alır alandan sonra artıq qeyd etdiyi kimi anlaşılmayan səbəbdən sanki aralarında elədir. Bir məsələlər başlayır. Bax, səbəb də bundan ibarət edin. O, Xalq Cəbhəsi Partiyası sədri kimi özü üçün bir titul formalaşdırır və bundan istifadə edərək müxtəlif yalan vədlərlə insanları aldadır, istifadə edir, pulunu qazanır, sonra mən səni tanımıram. Həmən adamın da sabahları cəsarəti nədir ki, durub söz deyir. Onu o dəqiqə təhqir edəcəklər, ailəsindən tutmuş nəslinə qədər və bu həmən insan da bir növ belə deyək də, psixoloji gərginliyi yaşamışdı, daha bərbad vəziyyətə düşəcək. Bunun işi bundan ibarət. Ona görə də ətrafına qarşı çox qısqancdırlar, çox belə kinlidirlər, düşmən kəsiliblər. Qorxurlar ki, kimlərsə xaricdən bunlara pul göndərənlərin diqqətini cəlb eləyər. Hətta elə keçirə bilər. Və bunlar artıq keçərlər arxa plana, həmən indi onlar bundan yer. Ona görə də bax Qiyas İbrahimə qarşı bu cür kin qusur, nifrət qusur. Abi təkcə Qiyasa qarşı da yox, eyni zamanda biz əvvəl haqqında danışdığımız o siyasi partiyalara da münasibətdir. Real partiyasına deyək ki, çamur atlılar müəyyən. Bu gün də davam edir. Müsavatla illərdir proseslər bəli. Davam edir. Yəni bu gün də həmin proseslər gedir və nəhayət yenə analiz edəndə məsələ üzərinə gəlir ki, həmin kanalı itirmək istəmirlər və təbii ki. Amma kanal demişkən son vaxtlar Avropa İttifaqı məsələləri ilə bağlı, yəni Erməni 5-ci kolon birləşməsini məyus edən xüsusilə hallar baş verdi və istəyirəm onlarla bağlı toxunaq və sənin fikirlərini eşitmək istəyirəm. Əslində bu çox ciddi məsələdir həqiqətən. Bilirsiniz, söhbət məmləkət məsələsindən gedirsə, dövlət xalq məsələsindən gedirsə, burada heç cürə ayrı fikir olmamalıdır. Siyasi mövqe və yaxud da siyasi qruplaşma olmamalıdır. Söhbət nədən gedir? Avropa İttifaqı son bir ay ərzində Azərbaycanın lehinə çox mühüm qərarlar qəbul elədi. Bax, təsəvvür edin ki, Ermənistanın niyyəti var ki, Dağlıq Qarabağla Ermənistanı birləşdirən üçüncü yolu çəksin. Amma Avropa İttifaqı buna etiraz elədi. Bəyanatını bildirdi. Və ardı ilə nə oldu? Avropa İttifaqının iclasında
Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən bir sənəd qəbul olundu. O sənəddə nə qeyd olundu? Münaqişələr ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Artıq bugünə qədər biz eşidirdik ki, bu ermənilərdən ki, öz müqəddəratını təyin etməməz. Artıq o yoxdur. Yəni bu sənədlə bir daha 10 il bundan öncə qəbul olmuşdu belə bir sənəd və növbəti 10 il keçəndən sonra bir daha təsbit olundu ki, Dağlıq Qarabağ münaqişəsi yalnız Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll olunmalıdır. Başqa variant yoxdur. Və bununla bağlı həm istər hüquqi, siyasi, diplomatik, həm də hərbi adımların atılması Azərbaycanın öz ixtiyarında qalır, hüququnda qalır. Amma bu məsələ həqiqətən bir xalq olaraq bizi sevindirir. Çünki Dağlıq Qarabağın həlli məsələsi getdikcə yaxınlaşır. Addım-addım irəliyirik, biz ona doğru. Və çox güman ki, qısa zaman kəsiyində bu baş verəcək və biz tarixi gün kimi qeyd edəcəyik Qarabağın işğaldan azad olunmasına. Amma nə baş verir? Biz nə görürük? Həmən o, belə deyək, pandemiya ilə bağlı insanlara yalan məlumat ötürənlər, pula görə müxtəlif təxribat edənlər, güya xalqı düşünən, dövləti düşünənlər bu cür mühüm məsələdə dövlətin xalqın yanında deyirlər. Razıyam. Bu məsələ baş verəndən nə Osman Qızı TV-də, nə Azərbaycan saatında, nə Meydan TV-də, nə Tural Sadıqlının efirində, nə Əli Kərimin postlarında, nə Cəmil Həsəninin statuslarında bir cümlə belə görmədi ki, ermənilərin məğlubiyyətini etiraf edən fikirlər yer alsın. Amma istənilən halda məyus durumdadılar. Yəni bu 5-ci kolon erməni birləşməsi. Təbii ki, bunlar məyusluqdan irəli gəlir. Bax, bu məyusluq nədədir, Ervin? Dövlət Departamenti və yaxud da ki, hansısa Gülnisə xalanın bir dənə QHT-si qondarma bir dənə hesabat yayır. O hesabatın necə hazırlandığını biz bilirik, tamaşaçılar da bilir. Danos buradan ötürülür və hazırlanır, təzədən efirə verilir. Bir dənə yanlış bir məlumat daxil olan kimi, misal üçün, Dövlət Departamentindən, yaxud da hansısa QHT-dən, o dəqiqə Əli Kərimli də, onun trolları da, Cəmil Həsənli də, bayaq adlarını çəkdiyim YouTube kanalları da bir həftə boyunca danışacaqlar. Azərbaycan dövlətinin, xalqının, hakimiyyətinin eninə, uzununa döşəyəcəklər. Yaxşı, siz əgər özünüzü obyektiv jurnalist hesab edirsinizsə, demək ki, tərəfiniz olmamalıdır. Siz, belə deyək də, AXCP-nin mətbuat xidmətinin funksiyasını yerinə yetirməkdənsə, xalqın tərəfində olmalısınız, bunu da işıqlandırılmalısınız. Etmirsinizsə, o zaman insanlar da görür ki, siz məqsədli şəkildə fəaliyyət göstərirsiniz. Bu birinci məqam. İkinci məqam ondan ibarətdir ki, bunların sanki bir ermənilərə simpatiyası var. Yeri gəlmişkən, o bir videomuz var onunla bağlı. İstəyirəm, onu buyurun, izləyək, yəni sözlərimizin həqiqətən yalan olmadığı, həqiqət olduğunu bir daha təsdiqləyən videodur. İzləyək zəhmət olmasa. Biz Paşinyanın adamlarıyıq, Ermənistanın adamlarıyıq. Biz Ermənistanı təbliğ edirik, Paşinyanı təbliğ edirik. Biz, məsələn, şəxsən mən nədən yazıram, ekologiyadan, filologiyadan, nədən hərif, frib, məntiq aktarım, onu calıyıram İlham Əliyevə. Baxın, erməni bizim düşmənimiz ola bilərmi? Ola bilməz. Niyə olmasın? Həssi deyim. Mənim, özü istəyirəm. Çünki mənim iki əməmi kəsmişlər. Mən bütün hallarda millətlərə bu kütləvi, belə deyək, mənfi münasibətin əleyhinəyəm. Mən ümumiyyətlə o siyasətin əleyhinəyəm ki, biz erməniləri həmişə, hər vaxt özümüzə düşmən kimi təqdim edəməliyik. Titrardan ad düşmədi, Seymur Həzidi, Əli Kərimin müavinidir, bax bu fikirləri deyən. Bunun biri Tofiq Yaqubludur, əslən müsabatçı, amma köçəri cəhbətçidir. Troya atı hesab edirəm. Bəli, əlbəttə ki. Onunla bağlı danışmaq olar, amma ehtiyac yoxdur. Bu günləri onun haqqında onsuz da ajiyataj yaradılır, ehtiyac yoxdur. Amma bu adam da erməni sevdalısıdır. Və biri də onun kürəkənidir, Seymur Həzi. Bu isə Əli Kərimin müavinidir, Azərbaycan Xalq Cəbhəsi Partisi. Görürsünüzmü? Biri deyir ki, mən Paşinyan adamıyam, Ermənistana işləyirəm, nə inirəmsə hamısını gətirib İlham Əliyevə calaşdırıram. Yəni, tənqid eləmək üçün, təhqir eləmək üçün. Kürəkən də deyir ki, biz ermənilərə düşmən kimi baxmamalıyıq. Belə çıxır ki, biz 1905-ci, 7-ci illərdəki qırğınları yaddan çıxartmalıyıq. Belə çıxır ki, 1918-ci il soyqırımın yaddan çıxartmalıyıq. Belə çıxır ki, biz İravanın onlara verilməsini yaddan çıxartmalıyıq. Biz 1948-53-cü il deportasiyasını, 1988-1988-ci ildən başlayan belə deyək, Azərbaycanlıların öldürülməsi və köçürülməsi prosesini yaddan çıxarmalıyıq və ən əsası Dağlıq Qarabağın işğalı və Xocalı soyqırımını unutmalıyıq və bunların dediyi ilə yaşamalıyıq. Biz bunu biziz nədən ilə gəlir? Bunlar ermənidən maliyyələşmə bir tərəfə qalsın. Bunlar bəlkə də düşünürlər ki,
o Paşinyanı hakimiyyətə gətirən erməni lobbisi Azərbaycanda da onları hakimiyyətə gətirəcək. Bax, bundan irəli gəlir. Başqa nə deyəsən? Yəni, mən siyasi keçmişlərində dəfələrlə qeyd edilirlər ki, yəni filan qüvvələr, biz filan dövlətlər bizi dəstəkləyib, biz hakimiyyətə gələcəyik. Yəni, bəli. Hələ də illər keçib, 25-30 ilə yaxın müddət keçib, ancaq o insanların düşüncə tərzi dəyişməyib. Yəni, iqtidara gəlmək üçün xalqın dəstəyini qazanmaq. Təkcə, yəni, bu sadə həqiqəti hələ də dərk eləyə bilmirlərsə, mən onlardan başqa heç bir şey gözləmirəm. Tofiq Yaqubuldan və Seymur Həzizdən getmir ki, Əli Kərimli də eyni mövqədədir. Bu adam daim bizi Paşinyanla müqayisə edir. Paşinyanı üstün mövqədə görür, bizi alçaldır. Ermənistan ordusunu tərifləyir, bizim ordunu alçaldır. Ermənistanın güya iqtisadiyyatı o qədər inkişaf eləyib ki, biz o qədər geriləmişik ki, yenə də burada bizə qarşı, yəni xalqa və dövlətə qarşı təhqirə yol verir. Bu mənada fərqlənməyən bir nəfər də var, Cəmil Həsənli. Demək, bu adam təzə gedib Amerika Birləşmiş Ştatlarına, Sevinç Osman qızı ilə Azərbaycan əleyhinə bir konferans təşkil ediblər, təsəvvür edirsiniz, video konferans. Və həmən video konferansda, mətbuat konferansında Türk diplomatı da iştirak edirdi. Türk diplomatı onu çox yaxşı sual verir ki, siz biz Azərbaycanlısınız, oradan durub gəlmişsiniz Amerikaya, mətbuatı da dəvət eləmişsiniz, bircə kəlmə də olsun Qarabağdan danışmırsınız. Türk diplomatı bircə sualı, bəli, bircə sualı ilə Cəmil Həsənlinin erməniyə olan sevdasını, erməniçiliyə olan xidmətini ifşa eləmiş oldu. Bax, bütün bu məsələlərin fonunda yekunlaşdırmaqla demək istəyirəm ki, bu adamların niyyəti yalnız hakimiyyətdir, yalnız puldur. Bunlarda xalq və dövlət düşüncəsi deyilən bir şey yoxdur. Tamamilə razıyam fikirlərindən, Ramil. Sənə çox təşəkkür edirəm, ümid edirəm, yəni, tamaşaçılarımızla həqiqətlərə daha yaxın oldular və bizim vasitəmizlə, efir vasitəsilə həqiqətlərə... Yekun vurmağa yəqin söz verərsiniz. İstəyirsənsə, buyur, yəni mütləq. Bir məsələni mən yadından çıxmamış qeyd edirəm, çünki biz ictimaiyyəti maarifləndirməklə məşğulsaq, bunu mütləq deməliyik. Bugün bu pandemiya məsələsi var və həqiqətən də bu virus geniş yayılır. Biz mütləq qaydada karantinədə, dövlətin qaydalarında riayət etməliyik. Bu bizim, belə deyək, vətəndaşlıq məsuliyyətimizdir. Bugünə qədər zarafat elədik, bugünə qədər dedik, güldük, bəs eləyər məncə. İndi mən xarş eləmək istəyirəm rejissorumuzdan. Bəli. O bir post var, biz onu sosial şəbəkədən götürmüşük. Xarş edirəm, onun zəhmət olması versin. Bax, burada bir xanımdır, yazıb post ki, bugünə qədər həqiqətən zarafat elədik, inanmadıq. Şəkərdən, təzikdən, ürəkdən ölənlərə korona dedik. Və bir növ, belə deyək də, lağlağa etmiş olduq. Amma bugün artıq həmən qadın bacısının koronavirusdan öldüyünə görə artıq nə qədər acı çəkdiyini özü artıq sosial şəbəkələrdə qeyd edir. Bu nə deməkdir, Elvin? Biz vətəndaş məsuliyyətimizi bir daha anlamalıyıq. Bacısı nədən vəfat eləyib? Xanım qeyd edir. Bəli. Koronavirusdan vəfat edən insanın yas mərasiminə gedib iştirak eləyib. Və həmən yerdə də bir neçə nəfərlə bərabər bunun bacısı da koronavirusa yoluxub və bugün vəfat edib. Bu çox böyük dərddir, həqiqətən. Çox böyük bir, belə deyək də, faciədir. Bəli, ataların yaxşı bir məsələ var ki, həqiqətən. Deyir ki, dənizin, gəminin kənarındakı su onu üzdürər, içindəki su batırar. Düzdür. Bax, bugün içimizdə olan dövlətə, vətənə xəyanət eləyən, xalqa düşmən kəsilənləri bir qara güruhçu kimi mütləq kənara atmaq lazımdır. Artıq onlarla ümumiyyətlə ünsiyyəti kəsmək, onların dediyi sözə ümumiyyətlə inanmaq və ümumiyyətlə harada görsək belə qarşı argumenti qoyub tənbihimizə bildirməliyik. Ki, sabah biz belə post yazmağa məcbur olmayaq. Bu nedir söz səndə? Ramin, sənə təşəkkür edirəm. Həqiqətən çox vacib məqamlara toxunduq bugünkü verilişdə və qeyd etdiyim kimi həqiqətlərlə tanış ola bildilər, yəni izləyicilərimiz. Mən də öz növbəmdə bir də vətəndaşlarımızı həqiqətən tibbi maskaların istifadə və digər o qaydalara əməl etməyə çağırıram. Xüsusilə sosial aktivliyimizi kifayət qədər aşağı salmalıyıq ki, yoluxma zəncirini qıra bilək və bunu etsək, ən azı virusun yayılması sürətini dayandırmış olaraq, virusun yayılmasının qarşısını alarıq və ümid edirəm ki, qalib müharibədən, döyüşdən qalib çıxmağımızın yaxınlaşdırmış olaraq bulunan. Sağ ol, Ramil, təşəkkür edirəm. Sağ ol, mən təşəkkür edirəm. Hörmətli tamaşaçılar, həqiqət saatının növbəti buraxılışı başa çatdı. Sağ olun, salamat qalın.